Bu yaxınlarda kinodramaturg Rustam İbrahimbekov Azərbaycan haqqında danışıb. Deyib ki, islahatları bəyənir. Amma eyni zamanda bunu da deyib ki, ona qara yaxınmışlar və s. Azərbaycanda. Deməli, Rustam İbrahimbekov Qafqaz Triosu adlı bir film yaradıb və burada da Azərbaycanları aşağılayan, Azərbaycanın yaxın uzaq tarixini təhrif eləyən, ermənilərə hüsn rəğbət bəsləyən fon yaradıb. Bu filmi Azərbaycanda görənlərin mütləq əksəriyyəti müəllifin müraciət etdiyi simbolizm janrının kodunu çox tez sındırıb, ona görə ki, bəsit idi və tənqid ediblər. Filmə mən də baxmışam, hesab edirəm ki, bu çox düşük, açıq-açığına əkrəmizm, əylisizm, əhval ruhiyyəsinə köklənmiş bir şeydir. Bu fikrimi müxtəlif vaxtlarda açıq bildirmişəm də. Bir neçə dəfə Rustam İbrahimbekovla müsahibə aparmaq, bu filmi onunla müzakirə etmək cəhdlərim də olub. Amma təəssüf ki, Rustam İbrahimbekov görüşdən yayınıb. Bugün fürsətdən istifadə edərək bir daha Rustam müəllimi görüşə dəvət edirəm. Ona görə ki, ən azı Rustam İbrahimbekova ona qara yaxmadığımı sübut eləmək iqtidarındayım. 100% bu belədir və hətta ona sübut eləyə bilərəm ki, qaranı o yaxıb Azərbaycana, onun xalqına, onun tarixinə. Yəni, hətta kimsə ona, bir adama qara yaxsa belə, bu dəhşətli bir iş deyil. Yaxılmış qara yaxılıbsa, əlbəttə, sənin radnoy rəngin deyilsə, yolub gedəcək. Amma sən bir xalqa qara yaxırsansa, bu böyük faciədir. Qısati, Rustam İbrahimbekov faciə janrında yaxşı işləmir. Gəlin, həmin filmin əvvəlindən bir parçaya baxaq. Çox kiçik bir parçaya. Bu parçanı ona görə göstərmədim ki, erməni personaj Azərbaycanlıdan qorxaqdır, ya cəsurdur, oppana bilir suya, ya oppana bilmir. Yox, başqadır məqsədim. İndi sizə bir sulu səhnədə göstərəcəm. Eyni ermənilərdir, ya da təxminən eyni. Baxın, sonra danışaq. Bax, indi gördüyünüz kadrlar Kəlbəcərdə çəkilib, isti suda. Ora başvuranlar da ermənilərdir. Simvolsuz filan. Hörmətli Rustam İbrahimbekovdan Rüstəm İbrahimbəyeva keçid üçün bir suyid attım. Məncə bəyanat üçün əla səbəb var. Rustam müəllim Rüstəm olmaqdan ötürü təklif eləyərdim ki, Dilqən və Şahbaz üçün də bir başvursun. Suya yox əlbəttə. Hər necə olmasa da, Rusiyada ən nüfuzlu yazıçımız, dramaturgumuzdur. Qoy utandırsın mənə və gələn dəfə elə buradaca ondan üzr istəyim. Bilirsiniz, bəzən məni çox sərtlikdə günahlandırırlar, hətta imkanları olsa həbsə də atdırırlar. Nə var, nə var, mən dövlətin üzərinə gedənlərə birbaşa vətəndaş cavabı verirəm. Dəqiq, qərəzsiz və vicdanlıq prinsiplərində yerləşmə eləmişəm. Vicdanlığı önə çıxarmışam. Qərəzsizliyi isə ədalətliliklə əvəz etmişəm. Məsələn, biz beynəlxalq ədalətdən danışırıq. Azərbaycan ərazi bütövlüyündən danışırıq. İşğalçıları torpaqlarımızdan çıxarmaqda bizə köməkləri başlarına dəysin. Heç olmasa mane olmamağa çağırırıq. Amma nə baş verir? Əvəzində məsələn, Amerika Konqresinin, Nümayəndələr Palatasının, hansısa kongresmeni Azərbaycana Dağlıq Qarabağ hava məkanında mülki təyyarələri təhdid edə biləcək Amerika silahlarının satılmasına qadağa qoyulması məqsədi ilə qanunvericilik təşəbbüsü ilə çıxış edir. Baxmayaraq ki, Amerika Birləşmiş Ştatları indiyədək Azərbaycana heç bir silah satmayıb. Deməli, burada söhbət sadəcə kimin tərəfində olmağın bu yola nümayiş etdirilməsindən gedə bilər. Çünki Müdafiə Nazirliyimizin təbiri desək, Dağlıq Qarabağ Azərbaycan ərazisidir və münaqişə bölgəsi olduğundan Beynəlxalq Mülki Aviasiya Təşkilatı tərəfindən mülki aviasiya vasitələrinin bu istiqamətdə uçuşlarına uzun müddəti tam qadağa qoyulub. Bax, bu zaman nə gözləyirəm mən? Deyim də sizə, mən gözləyirəm ki, Azərbaycanın müxalifət partiyaları dərhal Müdafiə Nazirliyimizin mövqeyi ilə unison bəyanatlar verəcək. Bir-birinin ardınca, özü də şifayı yox ha, hər bir bəyanat ingilis dilli başda olmaqla bir neçə dildə hazırlanaraq ittiham eləyən ünvanlara göndəriləcək. Cavab gələnə dək onlardan əl çəkilməyəcək. Amma bu baş vermir axı. Bizim məhəlli, hövzə təmayüllü həvəskar siyasi dərnəkləri, təfəkkürü bir mitinglik, məhsul stadionu divarlarının oyana çıxa bilməyən, boş boğazları ancaq mətbəx səviyyəsində, yalnız dedikodu məzmununda mövzular maraqlandırır. Üzdən güyə dövlətçidirlər, amma dövlətin əsas dayaqlarını gözdən salmağa yönələn çağırışlar edirlər. Son zamanların təhlükəli bir tendensiyası barədə də danışım. Yeri gəlmişkən çıxışımın bu yeri daha çox hüquq mühafizə orqanları, hələ xüsusda sayış keçişlərimiz üçün maraqlı olmalıdır. Bir müddətdir ki, sosial şəbəkələrdə PİS Polis hashtag altında kampaniya start verilib.
özünü xarici xüsusi xidməti orqanlarının qeyri-rəsmi gəlini kimi etiraf eləmiş, daha doğrusu bu adı könüllü olaraq üzərinə götürmüş Osman qızı, xalqımızın yadaşında özü boyda böyük çılpaq həqiqət kimi qalacaq Xədicə İsmail kimi avanturistlərin oda başlılığı ilə aparılan bu ziyanlı kampaniya vətəndaşlarda ictimai-siyasi sabitliyin qorunmasında əsas funksiyanı daşıyan polisə qarşı nifrət aşılamaq məqsədi güdür. Əlbəttə, polisə, onun asayişin qorunmasındakı roluna xalq etimadı kifayət qədərdir. Amma son günlər baş vermiş bəzi hadisələr ətrafında danışmaq pis olmazdı. Məsələn, polis məntəqəsində hücum çəkərək əməkdaşlara xəsarət getirən bir qadın hərəkətini göstərəcəm. Sosial şəbəkələrdə bir qrup gürult kəsinin təqdim etdiyi buydu ki, şəhid anasına təzi göstərilər və s. Amma Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin göstərdiyi kadrlarda biz başqa mənzərə ilə rastlaşırıq. Qoranboy rayonunda baş vermiş bir hadisə də bu baxımdan diqqətimi çəkir. Bir nəfər ölümü ilə nəticələnən bu hadisənin araşdırılması Daxili İşlər Naziri və Baş Prokurorun şəxsi nəzarətindədir. Hadisə ilə bağlı ilkin rəsmi məlumat yayılıb və yəqin ilk təfərrüatlar barədə müntəzəm məlumat veriləcək. Amma mən polis əməkdaşına hücum faktı üzərində xüsusi dayanmaq istəyirəm. Hətta qəzəblənmiş topluluq xəbərdarlıq atəşi açan polis əməkdaşının silahını əlindən alır, dəstə ilə başına vurur, xəsarət yetirir. Mən də ondan danışmıram ki, Gəncədə bir ləvəl baş vermiş hadisədə də tapançanın dəstəyindən istifadə olunmuşdu. Yəni o zamanda silahın dəstəyi ilə Elmar Vəliyevin başına zərbələr endirilmişdi. Bu və digər ehtimalları yəqin ki, peşəkarlar araşdıracaq. Mən isə pis polis əşdiqinə və onu təlqin, təbrik edənlərin niyyətinə qayıdıram. Ya əskəri, ordunu, ya polisi gözdən salmağa yönələn çağırışların, sosial şəbəkə kampaniyalarının yerlərdəki icraçıların fəaliyyəti ciddi araşdırılmalıdır. Polis nəzakəti qanun qətiyyətinin artıq olmamalıdır. Çünki mən bir təcrübəli jurnalist kimi ortada bir təşkil etmə və mütəşəkkil ideoloji cinayətin adda-budda nəticələrini görürəm. Ya da mənə elə gəlir, hər halda daha diqqətli olmalıyıq. Polis dövlətin, dövlət hər birimizin isə kimə və nəyə qarşı çıxdığımızın fərqində olmalıyıq. Şəxsən mən polisimizi daha qətiyyətli, daha güzəşsiz, daha qanunçu görmək istəyirəm. Xaos müxalifətinin sosial şəbəkələr vasitəsilə vitrinə çıxardığı bir əcaib tendensiya barədə də danışaq. Yəqin fikir vermişsiniz. Hakimiyyəti barışığa dəvət edənlər, belə bir barışın iqtidardan başlamasını təklif edənlər var. Nə barışıq? Kimlə barışıq? Xanımlar və bəylər, ağalar, cənablar, yoldaşlar, arxadaşlar. Kim kimlə küsüb? Çox yersiz və belə əhəmiyyətsiz məsələlərlə baş qatanların menyusuna. Dövlətin vətəndaşla barışmaq kimi bir borcu yoxdur. Vətəndaşın dövlətlə ünsiyyət vasitəsi qanundur. Hamımız qanuna tabe olmalıyıq. Ən azı svetoforda dayanan maşınlarımızı nümunə götürmək olar axı. Məhər burada iqtidar müxalifət var. Kimsə etiraz edib keçir ki, mən müsavata ya milli, milsiz şuuriyə məxsusam. Ona görə də nə barış, nə də küsü haqqında düşünək. Sadəcə qanuna tabi olaq. O zaman nə rüşvət verən, nə də rüşvət alan olacaq. Hər kəs özünü dövlət hesab eləyəcək. Tək və birlikdə xalq olaraq. Düz işidir, dövlət bizik, sizsiz. Odur, hamıdır. Gəlin mövqeyimizi bildirək. Filan kəsin dövləti təhqir etməsinə cavab verməyək. Ona görə ki, o mənə yox, başqasına cavab verir deməyək. Mən susum, o da susacaq deyə mənəvi terrorçuların tələblərini yerinə yetirməyək. Əksinə, hər kəs öz profilində bu internet əxlaqsızlarının cavabını verməlidir. Təkdük cavablarla bu vicdan bayquşlarını susturmaq çox çətin olacaq. O varlıqlar, daha doğrusu yoxluqlar görəcək ki, bütün millət ən azı Yeni Azərbaycan Partiyasının 700 min artıq üzvünün sosial şəbəkəyə çıxışı olanı onların üzərinə gedir. Yolumuz budur. Burada anklav qeyrətə yer yoxdur. Kimsə anasını, bacısını, arvadını, uşağını öz hücrəsinə çəkib şifahi söhüşdən qoruyursa yanılır. Onların anasını, bacısını, arvadını, uşağını sosial şəbəkədə açıq mövqədən çıxış edənlər qoruyur. Yeri gəlmişkən, təcrübəli jurnalist Əvəz Zeynalının Qaynar Qazan layihəsində çıxış etməyə ona görə razı oldum ki, mövqeyimi gizlətmək vaxtı olmadığını izah edeyim. Məncə maraqlı söhbət alındı. Söhbət yəqin ki, ya bu gecə, ya da sabah ixtiyarınızda olacaq. Sosial şəbəkələrdəki bütün tərbiyəsizliklərin üzərinə getmək imkanı idi. Bu və mən əvəzə məhz belə bir fürsət yaratdığı üçün təşəkkür edirəm. Bu söhbətdən sonra yaranacaq
yeni suallara da cavab verməyə zəhrət çıxarsa, Əbə Zeynalı məni öz auditoriyası ilə təzədən görüşdürə bilər. Mövqesizlik bugün antivətənlikdir. Çəkinəcəyim heç nə yoxdur. Açıq və aşkar olmalıyıq.